Bu hərbi biletdir. Ən gülməlisi və ən dəhşətlisi bilirsiniz nədir? Voyenkomata rüşvət verib negodnu yazdıranlar bu gün sosial şəbəkələrdə şirpələngə dönüb cəmaatın balasına tırka verirlər. Cəmaatın balasına ağıl öyrədirlər. Diqqətli olun. Pul veriblər. Hərbi xidmətə yararsız yazdırıblar. Evlərində rahat oturub kompüterdə nə yazırlar? İrəli Azərbaycan əskəri. Ora girin, bura girin, qorxmayın. Halaldır sizə. Və ya başqa manqurtlar da var. Bilirsiniz nə yazırlar? Orada burada yazırlar ki, Azərbaycan əskərinin ilk və uca vəzifəsi şəhid olmaqdır. Təsəvvür edirsiniz? Cəmaat deyir ki, gedin ölün. Sizin vəzifənizdir. Odur ki, həmin o kompüter şirpələnglərinə səslənirəm. Ayıbdır. Özünüzü yığışdırın. Özünüzü gülməli vəziyyətə salmayın. Siz hələ ilk növbədə sıçan yuvasından çıxın, sonra isə kiməsə ağıl öyrədin. Bu dəfə də cavab eyni olacaq. Biz bu əsassız terror aktı ilə Azərbaycana qarşı törədilmiş təcavüzlə barışmayacağıq. Silahlı qüvvələrimizə təlimat verildi ki, cavab tədbirləri hazırlansın və həyata keçirilsin.